Salam hörmətli kanal izləyicilərimiz. Bugün biz Xırdalan şəhərində satışa çıxmış 2 mərtəbəli 3 otaqlı həyət evi təqdim edirik. Yerdən 5 daş kürsülü tikilmiş evdir. Belə bir həyəti var. Suyu, qazı, işığı daimidir. Dayanacağa yaxındır. Tikilinin ümumi sahəsi altı üstü 100 kvadratdır. Deməli birinci mərtəbədə sanitar qovşağı. Qonaq otağı. Dəhliz mətbəx bir yerdə. Girişdə dəhliz mətbəx yığılıb. Pilləkanın altında kladovkası. Və qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbə, mərtəbə arası monolit betondur. İkinci mərtəbədə dama çıxış çorunu polu var. Burada belə bir böyük bir yataq otağı. Döşəməsi laminat, kombi xətləri çəkilib. Çox ucuz qiymətə satışa çıxıb. İlkin qiymət 53 min manat təklif olunur. Burada digər bir yataq otağı. Qarşısından balkona çıxış var. Marşrut evin qarşısından keçir. Burada belə bir balkonumuz var. Ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunacaq. Zəng vurub dolğun məlumat ala bilərsiniz. Bugünə bu qədər. Sağ olun.